Azərbaycan dünyanın ən qədim xalçaçılıq mərkəzlərindən biri hesab olunur. Tarixən Azərbaycanda toxunan göz oxşayan xalçalarımız şahların, kralların saraylarını, müasir dövrdə isə muzeyləri, sərgi mərkəzlərini, qalereyaları bəzəyir. Son illər Azərbaycan xalçalarının xarici ölkələrdə tanıdılmasına, beynəlxalq xalça bazarına Azərbaycan xalça brendinin çıxarılmasına və mövqelərinin qorunması işinə xüsusi diqqət göstərilir. Xalçalarımızın Azərbaycanın qeyri-neft ixracındakı yeri getdikdə çoxalır. Artıq dünyanın ən böyük istehlak bazarlarından olan Çində də xalçalarımızın satışına start verilib. Ölkəmizin Çindəki ticarət nümayəndəliyinin Çinin ən iri premium ticarət mərkəzlərindən olan SKP Mall'un rəhbərliyi ilə əldə etdiyi razılıq əsasında Azərbaycan xalçalarının ilk dəfə olaraq Çinə ixracı mümkün olub. Azər Xalça Açıq Səhmdar Cəmiyyətinin istehsal etdiyi xalçalar dünyanın qabaqcıl brendlərinin satıldığı Pekindəki SKP Mall'da satışa çıxarılıb. Azərbaycan xalçalarının bu ticarət mərkəzinə girməsi üçün təxminən 3 aya yaxın danışıqlar davam etmişdir və danışıqların nəticəsində Azərbaycan xalçaları, xalçalarımızın üzərində olan ornamentlər, xalçaçılıq mədəniyyətimiz Çinli SKP Ticaret Mərkəzinin rəhbəri tərəfindən bəyənilmişdir və nəticə itibarilə SKP Ticaret Mərkəzində Azərbaycan xalçalarının satışa çıxarılmışdır. Sevindirici hal bundan ibarətdir ki, Siyan şəhərində yerləşən Çinin Siyan şəhərində yerləşən SKP Ticaret Mərkəzində də Azərbaycan xalçalarının satışa çıxarılmasını haqqında danışıqlar artıq yekunlaşmışdır. Azərbaycan xalçaçılığı, xalçaçılığımız tarixi, xalçaçılığımız mədəniyyəti Çində təşviq olmağa davam edir və ümidvaram ki, gələcəkdə daha çox Çin ticaret mərkəzlərində Azərbaycan xalçaçılığının satışının müşahidə edə bilərik. Bizim ticaret mərkəzində dünyanın müxtəlif ölkələrinin ən gözəl və keyfiyyətli məhsulları, o cümlədən məişət əşyaları satılır. Azərbaycanın əl ilə toxunan xalçaları isə tam olaraq bizim iş fəlsəfəmizə uyğun gəlir. Çünki bu xalçalarda qədim mədəniyyət və incəsənətin sintezi var. Satışa çıxardığımız yüksək keyfiyyətli xalçalar müştərilərimizin, xüsusən də incəsənət haqqında anlayışı olanların zövqünü oxşuyur. Xalçaların üzərindəki müxtəlif növ ornamentlər insanların marağına səbəb olur. Məhz elə bu amillərə görə qərarı aldıq ki, Azərbaycan xalçalarının ithalını və satışını həyata keçirək. Azərbaycan xalçalarının xaricdə, o cümlədən Çində satışı qeyri-neft ixracına töhfə olmaqla yanaşı, mədəniyyətimizin təbliğ baxımından da əhəmiyyətlidir. Çünki çox əsrlik tarixi olan Azərbaycan xalçaları milli mədəniyyətimizin vizit kartlarından biridir. Xarici ölkələrdə Azərbaycan xalçalarına olan maraq onu deməyə əsas verir ki, yaxın gələcəkdə xalçalarımızın xaricdə intensiv satışı mümkün olacaq.